Türkiyədə toy karvanı qəza törədib. Oxu24.com xəbər verir ki, hadisə Türkiyənin Aksaray əhalətində qeydə alınıb. Belə ki, toy karvanı ilə Avropada məskunlaşmış türk qürbətçilərin olduğu avtomobil toqquşub. Hadisə yerinə polis, xilas etmə və təcili tibbi yardım əməkdaşları cəlb olunub. Yaralılar Aksaray şəhər xəstəxanasına yerləşdirilib. Azərbaycanda koronavirus infeksiyasına daha 169 yeni yoluxma faktı qeydə alınıb, 92 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Avazkama verilən məlumata görə son sutkada ölüm faktı qeydə alınmayıb. İndiyə dək ölkədə ümumilikdə 337.970 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 331.112 nəfər müalicə olunaraq sağalıb, 4.990 nəfər vəfat edib. Aktiv xəstə sayı 1.868 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8.628, ötən müddət ərzində isə ümumilikdə 3.894.683 test aparılıb.